Salam, xəbərlərə baxırsınız. 2018-ci ilin 22 aprelində Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verilən Quşqa ləqəbli sabiq deputat Hüseyn Abdullayevin ölüm acılığına başladığı deyilir. 2018-ci ilin 22 aprelində Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verilən sabiq deputat Hüseyn Abdullayev ölüm acılığına başlayıb. Hüseyn Abdullayev beynəlxalq təşkilatlardan Azərbaycan hökumətinə daxil olan sorğulara doğru cavabların verilməməsini iddia edir və buna etiraz olaraq aclıq aksiyası keçirir. Penitensiyar xidməti mətbuat xidmətinin rəhbəri Mehman Sadıqov isə təmsil etdiyi quruma belə bir məlumatın daxil olmadığını bildirib. Hüseyn Abdullayevın vəkili Ruhid Əkbərov müvəkkilinin aclıq elan etməsi ilə bağlı suala isə heç bir məlumat verə bilməyəcəm deyə cavab verib. Gürcüstan azərbaycanlıları Tbilisidəki parlament binası qarşısında kütləvi etiraz aksiyası təyin edib. Etiraz aksiyası fevralın 5-i saat 12-yə təyin edilib. Gürcüstanın Axalkalaki şəhərində erməni terrorçu Mixail Abagyana abidə ucalmasına qəzəblənən bu ölkədəki azərbaycanlılar kütləvi etiraz aksiyasına hazırlaşırlar. Etiraz aksiyası fevralın 5-i saat 12-də Gürcüstan parlamentinin qarşısında olacaq. Etiraz aksiyasının keçirilməsi artıq razılaşdırılıb. Aksiyada kütləvi azərbaycanlıların qoşulacağı bildirilir. Bildirilir ki, erməni terrorçuya abidə ucaldılması azərbaycanlılara qarşı ciddi hörmətsizlikdir. Fevralın 5-ində baş tutacaq aksiyada Gürcüstandakı azərbaycanlılar abidənin oradan götürülməsini tələb edəcəklər. İranın cənub-şərqində terror aktı törədilib. Hadisə ölkənin Sistan və Bəlucistan vilayətinin Nikşəhr şəhərində qeydə alınıb. İranın cənub-şərqində terror aktı törədilib. Hadisə ölkənin Sistan və Bəlucistan vilayətinin Nikşəhr şəhərində qeydə alınıb. Belə ki, İran İslam İnqilabı Keşikçiləri Korpusunun yerli qərargahına silahlı hücum nəticəsində bir nəfər ölüb, 5 nəfər yaralanıb. Hücumun məsuliyyətini Ceyşül Əld, Ədalət Ordusu adlı terror təşkilatı öz üzərinə götürüb. Rusiyada 1992-ci il təvəllüdlü azərbaycanlı iş adamı güllələnərək qətlə yetirib. Hadisə yanvarın 31-dən fevralın 1-nə keçən gecə qeydə alınıb. Onun kimlər tərəfindən qətlə yetirildiyi hələlik müəyyənləşməyib. Rusiyanın Alxangelsk şəhərində azərbaycanlı iş adamı əslən Azərbaycanın Ağdaş rayonundan olan 1992-ci il təvəllüdlü Hüseynov Ruslan Arif oğlu naməlum şəxslər tərəfindən güllələnərək qətlə yetirilib. Məlumata görə, azərbaycanlı iş adamı aldığı 5 güllə yarasından yerindəcə həyatını itirib. Hadisə yanvarın 31-dən fevralın 1-nə keçən gecə qeydə alınıb. Onun kimlər tərəfindən qətlə yetirildiyi hələlik müəyyənləşdirilməyib. Hüseynovun Alxangelskdə taxta biznesi ilə məşğul olduğu deyilir. İş adamının meydi ekspertizadan sonra bugün Azərbaycana gətiriləcək faktla bağlı araşdırma aparılır. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.